axırıncı nə vaxt eşitmisiniz ki, məhkəmədən sensasiyon qərar, gözlənilməz qərar, məhkəmədən ədalətli qərar, şoka düşmüşük, aa qardaş, mümkün deyil. Təsadüfən belə bir şey, Abid Qafarovun işi göndərildi birinci instansiya məhkəməsinə, ali məhkəmədən. Biraz sevinməyə çalışırdım. Onu sizə niyə göndərdilər, bilirsiniz? Dedilər ki, 4 ay qalıbdır cəmi cümlədən Abid Qafarovun da. Deməli, bu birinci instansiyadan qayıdıb ali məhkəməyə gedir. Vaxtı qutaracaq. Onu da niyə geri qayıtarlar? Ali məhkəmənin qərarından dərhal sonra Avropa məhkəməsi şikayət gedir. O proses işə düşməsin deyə qərar verilir ki, qayıtarın birinci məhkəməyə. Yəni, yaradır. Yaradıcılığı müsbət yanı, deyib baş yaxşı baş deyib qarpızı işləyir, o məşhur deyim var. Yəni yaradıcı baş yaxşıdır, amma bu insanların xeyrini işlətsələr, insan vətəndaşın xeyrini işlətsələr. Baxın, eşitmişsiniz Məlad xanım, hansısa kredit mübahisəsinə görə, bank və vətəndaş arasında kredit mübahisəsinə görə tutaq ki, vətəndaş qalib gəlsin, mümkün deyil. Və yaxud da hansısa bir kredit şirkəti, tükanla bir münaqişəsi olan şirkət və vətəndaş arasında vətəndaş mümkün deyil. Həmişə kimlər qalib gəlir Azərbaycan məhkəmələrində? Kimin pulu varsa haqlıdır. Azərbaycan məhkəmə qanunvericiliyinin birinci maddəsi. Pulun varsa haqlısan, vəssalam. Yəni maddə nədir filan, boş söhbət. Pulu gətir, zambı qutar. Bu prinsip budur. Yoxsa ki, qardaş, məhkəmə nə? Mən görmüşəm də məhkəməni. Vəsadət qaldırır. Axırda səmimi də bəzi indi hakimlər bir də görsün səmimi olur. Qıraqda deyir biz kimik. Hə deyirəm heç kimsənsə, bu mantiya deyirlər də soyun onu. Qoy qırağa işləmə də bunu da. Nə zülüm düşür? Bax bu qədər qan, qarış, bu qədər təhqir niyə yığırsan üzərinə? Niyə götürürsən? İdarə sizin hələ belə bir çıxmasın, sizin tamaşalar qabaqdadır. Allah sizə səbir versin, Allah Əvəz bəyə də səbir versin. Valla mən elə görürəm ki, belə baxıram Əvəz bəyin işində də. Məhkəmələr sadəcə o teleseriallar olur, məsələn kriminal seriallar olur. Elə bir şey olacaqdır. Yəni bir deyilən birini tutmur. Digər tərəfdən adamlar var ki, azadlıqda olanda bir ifadə veriblər, sonra bunları tutublar, ev tutsaqlığına buraxıblar, ipləri əllərindədir və adam gəlib üçüncü dəfə başqa bir ifadə verir. Normal hüquqi sistemdə olan hamısı tənzimlənir də, o, bizdə yoxdur axı, bizdə açıq-aşkar şantaj gedir, açıq-aşkar təhdid gedir, açıq-aşkar... Sən əlindən, məsələn, vəkili hüququ ala bilərəm, birinə deyirlər ki, sənin əlindən mülkü ala bilərəm, birinə deyirlər ki, səni 14 il verməmişik, gördün atan balası, 14 il verdi, Rasim Məmmədov, bax o silmə. Bəli. Gördün, gəldi iş apellyasiyaya, biraz özü yaxşı apa, biraz sağa, biraz üzə dur, yalan ifadə ver. Mən sənə təsən qaba gördüm, qaytardıq ora. İndi Əvəz bəyində işə gedəcək paralel olaraq. Bu adamın da ipini tutublar əllərindəki. O da nə lazımdır deyəcək. Sənin üzərində dəyan. Bir də çox maraqlıdır. Məsələn, mən keçən dəfə bunu bir vəzifəli şəxsə də dedim. Dedim ki, indi mən durub desəm ki, siz məndən rüşvət istəmişsiniz. Yəni, mən haqlı mıyam? Hadi, elə çıxırdı, canlı yayıma çıxın deyin ki. Mən çıxım deyim ki. Ona deyəcək, sizin özünüzə cinayət iş açacaq. Sizin özünüzə cinayət iş açacaqlar, şər böhtan atmağa, mehman suyun olu çıxmamışdır. Əgər bir adam deyirsə ki, bu adam məndən rüşvət istəyib, hədə qorxuyla, bir adam da deyirsə ki, mən bu rüşvəti aparıb vermişəm. Yox, adam deyir ki, aparıb vermişəm. Mən də deyirəm ki, valla mənim içində xəbərim yoxdur. Düzdür mü? Bunu sübut eləmək lazımdır, yəni yox. Sübut eləmək ittiham tərəfinin məsuliyyətindədir. Yəni, onlar deyir ki, yox, amma onlar nə deyir? Deyir, sən günahsızlığını sübut elə. Mən nədən sübut elə? Bizdə sistem oldu da, bizdə sistem oldu. Sizin kənarda nə proses baş verib? Kim qorxub? Kim, necə deyir, ürəyini yeyib? Təsəvvür edin ki, bu Mehriban Nəcəfova yoldaşıdır, Rasim Məmmədova. Əfəs bəy burada danışanda deyib ki, Rasim Məmmədov Azərbaycanın qara metallurgiyasının qatilidir. Düz deyir də, adam gəldilər silahla girdilər. Onu kim bilmir ki, yəni bəyi ilə, neynə? Və bütün o... Bəli, bütün digərə, bəli, çöz, monopoliya yaratdılar. Əfəs bəy, jurnalist olaraq bunu belə qiymətləndirir. Bilirsiniz nə deyir, xanım? Bəli. Deyir ki, mənim həyat yoldaşımı qatil adlandırır. Bu adam... Gəlin, buna başa salın, izah edin ki. Metallurgiyanın qatili. Yox, ümumiyyətlə, söhbət nədən gedir? Gəlin, bu xanım. Onda biz deyirik ki, filan, məsəl üçün, nazir incəsənətimizi qətl elədi. Siz təsəvvür edirsiniz. Mən onların hamısı... Cinayət işində var. Bəli. Bəli, ciddi-ciddi. Bəs nə?
Allah köməyiniz olsun. O qədər belə maraqlı məqamlar var ki də gülməyə bilmirsən. Valla biz məqam, burada indi tamaşaçılar bilmirlər. Baxırlar ki, biz bu məsələyə belə ironiya. Amma valla mən özüm, bizdə 16 ciltlik bizim cinayət işimiz var. 16 ciltlik. Və hamısı belə belə de küçə söhbətləri səviyyəsində yazılmış ifadələr filanlar və onunla mənə şəxsən 2 il 6 ay həbs cəzası vermişdi. 2 il 6 ay, Əhəd bəy 3 il, Rüfət bəy 1 il 6 ay, Elşən bəyə 2 il 6 ay, 1 il 6 ay. Yəni baxın bu gülməli lağla biz zarafat edirik. Biz 1 il 3 ay sonra bıraxdılar bizi şükür Allah'a. Yəni günə gün yatmadıq. Amma 1 il 3 ay, 15 ay biz getdik. Nə bilim Kürdaxanı, Qızıldaş, o Cəcəmə müəssisəsi. Yəni bilirsiniz mənim nə işim var orada? Niyə qarışım? Mən belə pis oğru aləmində olsaydım bəlkə də indi inkişaf eləyərdim. Yolum budur. Arkadaş mən siyasətçinin, jurnalistin həbsxanada, Cəcəmə müəssisəsində, məhkəmədə nə işi var, nə işi ola bilər, necə ola bilər axı? Düz, İmamoğlu hamı dedi, İmamoğlu həbs olunur, İmamoğlu təhqir eləyib də, məsələn o boyda seçki, o qanunvericilə görə təhqir qadağanda açıq. Amma o adam haqqında çıxan məsələ bir il sonra qüvvəyə minmək hüququ var, bir il sonra da o adamı həbs eləyənməzlər, şərti, ancaq şərti həbs verilə bilər, izah edə bilir. Ya onunla belə bütün Türkiyə ayağa qalxdı. Yox, qalxa bilər o bir ildə. Bir il üzərində cinayət maddəsi. O başqa, nəyi demək istəyirəm? Yəni, o bu, hətta elə bir şey, yəni həbs yoxdur, bu adam gibi içərdə oturmayacaq, adam çöldə olacaq, hələ qərar qüvvəyə minsə, hələ, minməyə də bilər, qərar qüvvəyə minənə qədər də verə bilər. Bütün Türkiyə ayağa qalxdı, bütün, amma bizdə qardaş, adi bir sözə görə, mən öz şahidim, kamera yoldaşım, o cinayətkar demişdi ki, mən buna xidmət edirəm, mən mafiyanın rəhbəri budur. Və sonra bu sözə görə adamı tutub salmışdı kamera və 4 il 6 ay iş verdi. İndi də eyni məsələ, onda bir də sana dursun desin ki, mən Turala bunu vermişəm və sən indi gəl Tural dərdən qabıqdan çıx, sübut elə ki, elə deyil. Yəni, bu məhkəmə sistemi, o Nizami Gəncəvinin Sirlər Xəzinəsində bir hekayə var, o hamını itlərə atdırır, şah, axırda nökərini də itlərə atdı. İtlər də parçalayır da, nökərini atdırır itlərə, itlər bir gün keçir yazıq gəlir, o nökərin sümüklərini bastırın, şeydə mənə 40 il indi baxmayın, xidmət edib. Görürlər ki, itlər nökərin yanında yemiyiblər, nökər oturub itlərlə oynayır. Deyirəm, bu burada yüzlərlə adamları parçalayıb bu itlər, sənə niyə dəymədi? Dedi, bu da nökər də deyir ki, şah sağ olsun da, mən 40 ildir sənə qulluq eləyirəm. Gördüm ki, sən haqlı, haqsız əlivə gələni atırsan ora adamları da, günahı oldu olmadı. Getdim özümə günahladım, itlərlə dostlaşdım, yemək zad verdim ki, əvvəl-axır məni də atdıracaqsan. Çünki səndə ədalət hissi yoxdur. Yəni, əgər biz bugün bu məhkəmə sistemini, ədalət sistemini otuzdurmasa, o ədalətsiz məhkəmə bir gün bunların özü barədə hökm verəcək. Bunun ən gözəl nümunəsi bilirsiniz nədir? Bilmirəm, indi doğru, yanlış. Biz həbsdə olduğumuz 2011-ci ildə Kürdaxanda həbsdə idi və orada ən məşhur söz oydu ki, Kürdaxanını tikən mühəndisin özü Kürdaxanda həbsdədi. Orada nəsə yeyinti olmuşdu, nə olmuşdu? Ona görə atalarımız deyir ki, gen qaz, dərin qaz, özün düşəcəksən. Yəni, əvvəl-axır özün, yəni heç olmasa, sabah, bax, indi o MTN işində olanlar, nə bilim o Müdafiə Nazirliyi, mədəniyyətlə həbs olunanlar var, deyilər, hüquqlarımız, Rasim Məmmədov filan, vəkil tuturlar, hüququmuzdur, vəsadət veririk, haqqımızı tələb edirik və zamanında sizin sifarişinizdən axı onlar kimlərsə tutublar. Demək, indi də başqasının sifarişini siz tutacaqlar. Demək ki, ya ədalətli məhkəmə sistemi qurulacaq, və siz onunla barışacaqsınız, sabah sizə də olsa siz ədalət məhkəməsi qarşısında olacaq, ya da haqsız bugün güclüsənsə, sən kimisə əzirsən, sabah da kimsə güclü olacaq, sən əzəcək, onunla barışmalısan. Biz də onu deyirik ki, hamıya qanun bərabər olsun. Baxın, mən siyasətçiyəm istədiyimi eləyə bilərəm, yox. Əvəz və jurnalist istədiyini eləyə bilər, yox. Flənkəs nazirdir, istədiyini eləyə bilər, yox. Flənkəs sadə vətəndaşdır, istədiyini eləyə bilər, yox. Qanunlar hamı üçündür. Hamıya eyni tədbiq olunmalıdır. Qanun qarşısında hamı bərabər olmalıdır. Yəni, bunu tədbiq eləyin, görün necə ədalətli sistem qurulacaq, necə bir insanlar arasında bir belə deyək, nizam insan. Birinci bu dəqiqə məmurların birinci sözü bilirsiniz nədir? Get hara istəyirsən şikayət elə.
Sözə bax, get nə istəyir, hara istəyirsən şikayət elə. Deməli, narahat deyil. Deyirlər, təbii ki, deyirlər. Deyirlər ki, cəzasızlıq. Kimisə qudasıdırlar, kimisə bacanağıdırlar. Cəzasızlıq sindromu da ondan irəli gəlir. Özlərini məhkəmədən, hakimdən üstün görürlər. Məsələn, mən hər dəfə misal gətirirəm. Ən gözəl nümunəsi Qabil Məmmədov yox idi. Vergi işçilərini döydürtməmişdi oğluna ki, onlar kimdir gəlib bizim obyekti yoxlayırlar. Onlar elə yanaşır, ciddi deyirəm. Yəni ki, o kimdir alır, o aparır, döydürürlər. Kimdir o gəlib mənim obyektimdə? Oğlanı, uşağı tutdular, yox. Amma mənim yanımda bir də təkrar edirəm, bir cavan oğlan var idi, əsgər dostuna şillə vurmuşdu, yaşıddılar. 18 yaşı olub, o da part arxasından durub əsgərliyə gəlib, bu da part arxasından durub əsgərliyə gəlib, uşaqdır, uşaq. Şagirdə uşaq demir, uşaqlar durub əsgər gəlib, bir o birisində şillə vurub, 3 il iş vermişdilər, mərəzədən iyi. Valla, heç kəs mənə qınamasam, sadəcə baxıram, fikirləşirəm, bizdə bütün sahələr bizim sahələrdir, obyektdir. Məsələn, məhkəmələr obyektdir. Məsələn, tutaq ki, hüquq mühafizə orqanları obyektdir. Hamısında hər şey alınmaz, satılmaz. Baxın, belə bir... O cür uşaqlar var. Özə burada danışdı bəli. Bizim bu hüquq müdafiəçimiz Fikrə Cəfərli söhbət elədi ki, Şirvanda belə bir hadisə baş veribdi. Deməli, hipertonik xəstəyə uşağı götürüb aparıblar, 16 yaşında uşağı döyüblər. Ki, sən hansısa bir işi görmürsən, bu uşaq heç özündə deyil də. Bəli, yüksək təzyiq. Bəli. Siz təsəvvür edin ki, bu iş gedib məhkəməyə çatır. Məhkəmədə də bilmirəm, də hardansa düşübdür bir ədalətdə hakim gəlib ora, hardansa. İndi yəqin ki, onu da qoymuşlar. Yəqin çıxardacaqlar, sabada bir üstünə. Siz bu yaxınlarda gördünüzsə, bir dənə blogeri tutmuşdular, məhkəmə azadlığa buraxdı. Çıxan kimi təzdən tutub aparır. Çox maraqlı bir hadisə. Çünki bizini başqa maddələrlə basdılar yadımdan. Başqa eləyəcək. Siz təsəvvür edin ki, məhkəmə hakim deyir ki, bu uşağın 16 yaşı vardı, bu valideynlərin iştirakı olmalıdır, belə olmalı, bu ifadələri valideynin iştirakı ilə götürülməlidir, filan olmalıdır. Yəni, sırf qanun pozuntusu məsələsi var idi da. Nə oldu? Fikrət Cəfərliyə təzyiqlər başladı. Çox maraqlıdır. Məsələn, biz indi tutaq ki, hər hansı bir sahəni istəyirik ki, düzəlsin, çalışırıq ona görə. Amma baxırıq ki, məsələn, bu nəyə görə 16 yaşında uşağı tutur? Bir tək övladdır. Çalışır ki, görüm hələ bir oradan nə gələcək. 100%. Bildiriz. Başqa nə şey var ki? Adam da deyir, 2000 manat pul düzəldi. Baxın, rayonlarda insanlar mənim özümə şikayət gəlmiş. Kuryerdi oğlan, bir adamdan dalaşıb. Adamın həm yaralayıb, neyinib, məhkəmə cinayət işi açılıb filan, məhkəmə olub. Adam nə bilim, indi rüşvətlə filanla 3-dən 5-dən o dalaşdığı ailə ilə də barışıb, işi bağlayıb. Üstündən bir müddət keçib, o sahəyə başqa yeni prokuror gəlib və bu oğlanı çağırıb ki, sən işi həll eləmirsən də, daha cəzanı almırsan, şərti, yəni nəsə özün bilərsən. Burada biz sənin ananı cinayət işi açırıq. Niyə? Cinayəti bilib gizlədib. Ki, gəti 3-dən 5-dən, sözə bax, bilirsiniz də qohum, biz, yax, birinci dərəcəli qohumlar öz qohumu əleyhinə ifadə vermək məcburiyyətində deyillər. Yəni, ana gizlətsə belə, onu zəmək, amma görsünüz, kuryerdən çağırır ki, sənin anan cinayəti bilib gizlədib, ona cinayət işi açıram, pul gəl. Yəni, bu təzik, pul yığıdır, açılaşır, reketdir, quldurluqdur, banditdir bu. Əsələ, bəl, odur, pul tələb etmək odur. Amma bunların da axırı gəlib, axı, öz sistemindən keçəcək. Əvvəl axırı o biz deyirik, bu indi azadlığa bıraxdılar, bu Naxçıvanın MT-nin rəhbəri var idi, sonra Əhməd Əhməd. Bunlar güya ki, mələkdirlər. İndi Vasif Talbov çıxan kimi bunlar azadlığa çıxan, güya bunlar mələkdirlər. Bunlar o sistemin, o insanları əzən, dəlxanaya salan, iğnə vurduran, başını qırxıb cəmaatın arasında dəli kimi yayan sistemin başında durmayıblar. Bunlar Əhməd Əhmədzadə o biri nədir, Vəli Əskərov nədir, bunlar mələk oldular Vasif Talbov gedən kimi. Yox, Vasif Talbov da bunların tayıdı, bunlar da Vasif Talbovun tayıdı. Çox maraqlıdır ki, cəmiyyət onları hələ müdafiə eləməyə cəhd edir. Yox, qətiyyən olmaz, bilirsiniz, müdafiə yenə deyirəm, baxın, bilinir, insan kimdir bilinir, nədir, gizlətmək mümkün deyil. Bu adamlar insanların dininə, nə bilim, adət ənənəsinə hürmət eləməyən adamlar. Girməzsə deyir ki, hani Allahınsa, Elmar nədir, Elmar Vəliyevdi şeydə, dini mərasimdə girib içər ki, hani Esin Həzrət Hüseyin gəlsin bir döyüşə, yoxsa... Yox, Həzrət Hüseyin, hanı sizin Allah? Əsla, yəni, belə kafalı insanların idarə elədiyi dövlətdə qanun olmaq. Qanun olmayan yerdə özbaşınalıq olan yerdə nə olacaq? Xaos olacaq. Bu xaosun da axırı yaxşı yerlərə aparmayacaq. Güman eləyək ki, Mərat xanım,
Güman eləyək bu bütün baş verən hadisələrdən. Valla başqa nə deyim? Güman eləyək də, ümid eləyək, Allah'a dua eləyək. İş görmürük. Çünki siz də iş görmürük. Aynen arxam, siz iş görmürük deyəndə ki, bax. Çox maraqlıdır ki, Turab elə axırıncı sual kimi verin, vaxtımızı qutarır. Buyurun. Bu israrlarla bağlı çox deməli yaxın uzaq da olmayan bir keçmişdə bir söhbətlər gedirdi ki, hakimiyyət yerində islahatlar, islahatlar, hər sahədə islahatlar. Oldu mu o islahatlar? Görünür oldu ki, bilirsiniz, biz bu islahatların xeyli, məsəl üçün başladı, filan gördü, bəzi indi şartlarını gördü, məsəl Mehdiyev getdi dedi, aha Nəcməddin Sadıqov getdi, Əli Həsənov. Yox, baxın, bunlar getdi və onlar getməklə biz dedik, münasibət dəyişdi. Məsələn, partiyalara münasibət dəyişdi, media yumuşalmaları oldu, məsəl üçün media YouTube kanallarının filandan açılması filan. Məsəl üçün mənim yadıma gəlir. Sizin də xatirinizdədir. Bir ara Əvəz Zeynalını bu binaya bıraxmırdılar. Xatırlayırsınız, polislər qoymuşu, bizi qoyublar ki, sizi bıraxmayaq. Ha, bundan sonra birdən-birə məsələn Əvəz Zeynalı burada bir ofis kirayələyə biləcək bir səviyyəyə gəldisə, biz dedik, aha, nəsə güzəlir də, bir inkişaf var və qığılcımlar, şartlar gördük və ümidləndik və təzəşdilər. Neyin edik? Biz də bəlli müxalifət olaraq, bəlli məsələlərdə bəlli addımlar attıq. Bir addım olar, bir addım biz ki, sistem qurulsun. Amma görsənən odur ki, son zamanlar bu islahatların, bu inkişafın inkişaf etməyini istəməyən qüvvələr daha üst gəlib. Yoxsa Əliyev niyə həbsdə olsun? Əvəz Zeynalı niyə həbsdə olsun? Abid Qafarov niyə həbsdə olsun? Tarla bu Bəxtiyar Hacıyev niyə həbsdə olsun? Məsələn, vurub və xırda xuligan. Elnur Şükürov. Yəni, bunların hamısı. Məsələn, bunların niyə həbsdə olsun? Yəni, nə qazandırır Azərbaycana bunların həbsdə olmağı? Düzdür, yox. Mən buradan elə hakimiyyətə, iqtidara da çağırış edirəm. Elə bu il böyük əf gözlənilir. Mən güman eləm, ümid eləmək istəyirəm. Əfvə də böyük sayda insanlar düşsün. Əsasən bu siyasi motivlə həbs olunanlar və yaxud da yaxşı olan dediyi kimi deyək. Bizim siyasi məhbus hesab elədiyimiz, eyb yox, onlar desin ki, yox, bunlar cinayətkar. Bizim siyasi məhbus hesab elədiyimiz insanlar azadlığa çıxsın, bir amnistiya aktı versinlər, o xırda, para, o işlərə görə həbs olunanlar azadlığa çıxsınlar, bir relaks olsun, bir rahatlıq olsun, bir barışıq, milli barışıq ili elan eləyək. Yoxsa elə bilin ki, proseslər geriyə dönüb, yəni geriyə doğru inkişaf eləyir, təəssüf ki. Çox təəssüf. Çox təəssüf və pasiv, nə qədər çalışıram ki, pasiv qutaraq verilişi yenə də olacaq, inşallah, islahat adı altında bu adamları işdən çıxardırlar, yerinə gətirib qoyurlarından beter olur. Bəli, bəli. Özünə necə deyərlər, alqış alır ki, 100% lənət alır. Əbülfəz Qarayev izləməsi 20-ci il işlərdə bu Anar Kərimov görün 2 ilə nə oyunlardan çıxdı ki, 2 zor onu çıxartdı, 2 il. Təsəvvür edin. Və ya da təbib deyir, Ramin Bayramlı izləməsi adını eşidir. İndi ki, təbibin rəhbəri ümumiyyətlə görsənmir, eşidilmir. Və ya da Səlim Müslümov. Hamı baxın, mən çox adamdan işitmişəm ki, Allah Səlim Müslümovun atasına rəhmət eləsin. Yani niyə? Çünki Sahib Babayev gəldi, onun atasına rəhmət oğutdurdu. Bu icbari tibbi sığorta var. Mən çox istəyərdim ki, növbəti o simvolik olub. Bəli, mütləq danışaq. Bəli, mütləq. Çünki simvolik. Deyirlər icbari pulsuzluq hara gəlsən puldur qardaş. Əvvəlki qaydada nə alırlarsa, əvvəlki qaydada yenə də alırlar. Biz bu necə deyirlər, çox böyük vaxt tələb eləyən bir mövzudur. Ona görə də bu mövzuya gələn işlərimizin birində toxunaq.